Yaxın Şərqdə gərginlik yenidən artıb. İki gündür İsrail-Fələstin münaqişəsi alovlanaraq pik həddə çatıb. Hadisə Məbəd dağında Əl-Aqsa məscidi yaxınlığında baş verib. Bu ərazini həm müsəlmanlar, həm də yahudilər müqəddəs sayırlar. Burada minlərlə müsəlman cümə namazına toplaşan zaman fələstinlilərlə İsrail təhlükəsizlik qüvvələri arasında toqquşma baş verib. Toqquşmada polis fələstinlilərə qarşı güllələrdən, həmçinin yüngül bombaralardan və gözyaşardıcı qazdan istifadə edib. Daha sonra 200-dən çox təhlükəsizlik işçisi məscidin həyətlərinə və örtülü ibadət zallarına hücum edib. Dindarları zor gücünə Əl-Aqsanı tərk etməyə məcbur ediblər. Gecə yarısına yaxın Həmasın döyüş qanadının mətbuat katibi Əbu Ubayda Əl-Qəssam briqadası komandanlığı adından İsrail hökumətinə ultimatum irəli sürüb. O, Əl-Aqsa məscidinin mühasirədən çıxarılmasını tələb edib. Əgər bu tələb yerinə yetirilməsə, Həmasın yaxın 2 saat ərzində cavab verəcəyini bildirib. Bu, təşkilatın son sutka ərzində İsrailə irəli sürdüyü ikinci ultimatum idi. Mayın 10-da təşkilat polis və ordunu Şeyx Cərrah və Məbəd dağı ərazisindən çıxarmağı tələb edib. Müddət başa çatdıqda Qüds raket atəşinə tutulub, Qərbi Negevin yaşayış məntəqələrinə doğru raketlər buraxılıb. İsrail qüvvələri isə Qəzzaya hava zərbələri endirməyə başlayıb, nəticədə Qəzzada Həmas qruplaşmasının yerləşdiyi 13 mərtəbəli Bürç Hanadi binası dağılıb. Bildirilir ki, hücumdan saat yarım əvvəl İsrail mülki əhalini təcili evakuasiya olunması ilə bağlı xəbərdar edib. Bürç Hanadinin dağılmasından bir müddət sonra fələstinli qruplar tələbi və raket hücumu ilə cavab veriblər. Şəhərdə hava baskını, həyəcan siqnalları işə düşüb. Yoldan keçənlər və restoranda olanlar sığınacaqlara qaçmağa məcbur olublar. Bəzi insanlar isə səki üzərinə uzanıb. İsrailə atılan raketlərin əksəriyyəti hava hücumundan müdafiə sistemi dəmir qüvvə tərəfindən havada məhv edilsə də bir neçə raket şəhərə düşüb. Və bu xeyli miqdarda dağıntılara səbəb olub. Şəhər alovlara bürünüb. İsrail və Fələstin arasında gərginləşmə başlayandan etibarən Qəzza zolağından İsrailə mindən çox raket atılıb. Bu barədə İsrail ordusunun mətbuat xidməti məlumat verib. Dövlətlərin qarşı durmasından ən çox əziyyət çəkənlər isə sivil insanlar olub. Bir qarış torpağın, siyasətin, hegemonluğun güdazına gedərək heç nədən xəbəri olmayan sadə insanlar hər gün həyatını itirir, yaralanır, əziyyət çəkir. Məsələ burasındadır ki, hər iki tərəf qarşı durmada öz silahlarını işə salıb və hər iki tərəfdə böyük dağıntılara məruz qalıb. Çoxlu sayda ölən və yaralananlar var. Böyük güc və söz sahibləri olan ölkələr isə bu problemin həllinə, toqquşmanın yatırılmasına, qan tökülməsinin qarşısını almasına çalışmaqdansa seyirçi mövqe tutmaqdadırlar. Lakin görünən odur ki, faciənin miqyası genişlənir, hər iki tərəf qarşısı alınmaz hala gəlib çatıb. İsraildən və Fələstindən gələn xəbərlər, yayılan videolar bunları təsdiq edir. İsrailin Lod şəhərinin meri Yair Rivivo bildirib ki, şəhərdə baş verən hadisələrə nəzarət edib. Küçələr ərəblərlə yahudilər arasında əsl vətəndaş müharibəsinə şahidlik edir. Xatırladaq ki, Lod İsrailin paytaxtı Təl-Əvivdən 20 km məsafədə yerləşir. Yaxınlığında böyük beynəlxalq Ben Gurion aeroportu yerləşir. Lod şəhərində komendant saatı elan edilib, vəziyyəti normallaşdırmağa çalışırlar. İsrailin baş naziri Netanyahu baş verənlərə ərəblərin suçlu olduğunu və bunun bədəlini çox pis ödəyəcəklərini deyib. Hadisələrdən daha tez xəbər tutmaq üçün kanala abunə olun və bildiriş butonunu aktivləşdirin. Videoları bəyənməyi, dostlarınızla paylaşmağı və şərh bildirməyi də unutmayın.